Azros Məhdud Məsuliyyətli Cəmiyyətinin Vəndəm qəsəbəsinin Göyçay Talas ərazisində yerləşən Gülçük təsərrüfatı 3 hektar ərazini əhatə edir. Təsərrüfat Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin regionların sosial-iqtisadi inkişafı dövlət proqramına verilən iqtisadi töhfədir. Burada 50 yerli sakin işlə təmin olunub. Təsərrüfatda 12 növ qızıl gül çeşidi becərilir və o 6 milyon ədəd qızıl gül istehsal etmək gücünə malikdir. Təsərrüfat daxili bazarın tələbatının 60-70% ödəyir. Qarışdan gələn mart ayında müəyyən bayram günlərinin olacağını və gülü olan tələbatın artacağını nəzərə alaraq televiziyamızın çəkiliş heyəti həmin ünvana yollandı. Mən hazırda gözəl ətirli güllərlə füsünkar olan gözəl bir məkəndəyəm. Bura Vəndəm qəsəbəsinin Göyçay Tala ərazisidir. İstəyirəm ki, gülçülərə yanaşıb onlarla söhbətləşəm. İstehsal işçisiyəm burada. Gündəlik işimiz güldərimdir. Səhər saat 9-dan başlayırıq güldərimidir. Sonra əlavə işlərimiz var. Sakardır, bendikdir. Bunları eləyirik. Saat 4-də əlavə təzən ikinci güldərimimiz var. Öz işinizdən zövq alırsınızmı? Maraqlı işimiz var. Zövq alırıq. Hər çeşiddə, hər rəngdə güllərimiz var. Yəni maraqlıdır. İşimiz çox maraqlıdır. Saat 9-da işimiz başlayır. Saat 11-ə qədər gülləri yığıb yetimləşdirməliyik. Sonra sakar deyilən bir işimiz var. Bax beləsi pöhrələrdir. Bunların yeni başını qırmışıq. Dünən təmizləmişik. Onlar təmizlənir. Ondan sonra nazik bir budaqlarımız var. Onları bendik eləyirik, əyirik gün ərzində. Saat 4-də ikinci gül yığımımız var. Çox olsa 3 dəfə yığırıq. Saat 9-da 1, 1-də 1, 4-də 1. Gül soxanda belə yığırıq. Gönçə, hər gün gül yetişir. Gönçə formada yığırıq. Yəni o sabaha qalsa mütləq belə açır. Ona görə açmaması üçün gönçə yığırıq gülləri. Qarşıdan gələn 8 martda bəylərimizdə hansı gülləri tövsiyə edərsiniz? Valla güllərimizin növləri çoxdur. Yəni alsalar heç birindən uduzmazlar. Xanımlarımızın hamısı rəngdən xoşları gələcək. Məsələdə yəni 3 hektar, 30.000 kvadrat sahə ərazisi var bizim parkin, istixananın. Burada 12 növ qızılgül, xarici sort qızılgül yetişdirilir. 210.000 kol var hal-hazırda. 5 ildən bir yenilənir gülçülükləri, yəni xaricdən gəlir. O da qızılgül, ancaq qızılgül sortlardır. Suvarma sistemləri mərkəzləşmiş kompüter idarə olunur, kompüter sistemidir. Yəni günün düşmə dərəcəsindən, yəni radiasiyanın yığılma dərəcəsindən asılı olaraq gündəlik dəyişir. Gündə verdiyimiz suyun miqdarı. Sahə hidroponik olduğuna görə, yəni dripləmə sistemi ilə suvarma gedir. Müəssisədə 50-yə yaxın işçimiz var. Gün ərzində, yəni məsələn, vaxtından asılı olaraq 2 dəfə, hazırki vəziyyətdə 2 dəfə gül dərimi başlayır səhərdən, bir də günün ikinci yarısında. Soyuducu da gözlədikdən sonra emala başlayır, istehsala başlayırıq. Hal-hazırda daxili bazar üçün nəzərdə tutulub, daxili bazara ixtixal olunur. Güllər zəriflik simvoludur. Arzu edirik ki, onlar həmişə xoş günlərimizin bəzəyi olsun.